Bakı şəhəri Yasamal rayonu Əsəd Əhmədov küçəsi 41 ünvanında yerləşən çox mərtəbəli yaşayış binasının 8-ci mərtəbəsində yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Yaşayış kompleksinin həyətinə girişdə, habelə həyətdə vətəndaşlar tərəfindən avtomobillərin nizamsız park edilməsi səbəbindən yanğınla mübarizə üçün xüsusi təyinatlı nəqliyyat vasitələrinin, o cümlədən avtonərdivanın yanğın yerinə yaxınlaşaraq tətbiq edilməsi mümkün olmayıb. Bu səbəbdən yanğın söndürənlər təqribən 80 metr məsafədən su xətti açaraq yanğınla mübarizəni fərdi qaydada davam etdirməli olublar. Belə ki, bilavasitə mənzilin daxilində iş aparılmalı olub. Ümumi sahəsi 60 kvadrat metr olan mənzilin yanar konstruksiyaları 30 kvadrat metr sahədə yanıb. Mənzilin qalan hissəsi və qonşu mənzillər yanğından mühafizə olunub.